Smartfonlar artıq həyat tərzini əks etdirən qadjetlərə çevrilmişdir. Azərsəlin təqdimatında laptop icmala baxırsınız. Bəhram Bağırzadə, məncə səni tanımayan yoxdur, Bəhram. Uzun illərdir tanışıq səndə. Amma tanış olanda bilməyəm, məndə telefonun var idi, yoxsa yox? Yox idi. Yox idi. Ümumiyyətlə, o vaxt kişilər tanış olanda mən bilmi yox. Nə soruşacaqdım? Bu sənin belə deyim də, blogunda yerləşdirdiyin videolar, maşında çəkdiyin videolar çox populyar oldu. İdeya hardan yarandı? Açıq iram, mən çox uzaq idim qaycətlərlə. Mən uzaq idim bu IT və bu sistemlərdən, şəbəkələrdən. Mən nə Instagram bilirdim nədir, Facebook belə bilirdim yüngül var. WhatsApp-dan da istifadə çox eləmirdim. Çünki məndə köhnə telefon idi və onun üçün də o telefondan istifadə edirdim. Sonra da uşaqlarımız utandılar, Parniz Bako Kovayın komandası. Açıqlar mənə üçün telefon aldılar, iPhone. Artıq birikirdim iPhone-la, istifadə edirəm və iPhone-da hazır seriyyədə qoşulmuşam. Artıq 20 ildən çoxdur mən hazır seriyyədə partneriyəm. Müştərisiyəm. Partör dedim yolda neyəcə. Onlar, əgər mənim məsələlərim olar, dərhal operativ şəkildə həll edilərsə, niyə edir? Elə oldu ki, Cabir İmanov gəldi mənə, deyir ki, bəs bəram Vine bağlanan bir iş var, yaradıcılığı var. Sonra Vüqar Həsanov gəldi, jurnalist mənə dedi. Sonra Cavid Bağırzadə mənim oğlum. Deyir ki, baba, bəs Vine-dirlər var, bloggerlər var, Vine-çı, inan Allah. Uzaq idim bu işlərdən. Düz bir il onunla, bir il iki ay bundan qabaq mən bilmirdim. Aprelin biri mən başladım Vine-lər çəkməyə və yükləməyə öz Instagram səhifəmə. Və bir ərzində mən 170 min follower kimi yığmışam. Bilmirəm, bu azdır, çox gəldi, bilmirəm. Bilirsiniz, mən buna biznes kimi baxmıram. Bunu mən bundan həzz alıram. Bu mənim hobbimdir. Görsən, telefon da dözmür. Dözmür, baş əydi sənə. Demək istəyirəm ki, bu mənim hobbimdir. Var insanlar sigara çəkir, həzz alır. Var insanlar, nə bilim, üzr istəyir, içki içir, həzz alır. Bəziləri futbol oynayır, bəzi fitnesi geri bədən yıxır, ondan həzz alır. Mən də bu vayınlardan həzz alıram. Mənə sual verdilər ki, Bəhram, xvatidə, şutu da nisiyoruz. Yəməna, yenisi radizdən hocam. Səhər-səhər kimsə oyanır, açır Instagramı, görür, какую-то очередную глупость Бәхрам Бағырзада, который заставляет смеяться людей. Niyə də yox? Qoy görsün də, o əhval mələn qalsın. Amma deyim ki, elə sosial şəbəkələrdə, yəni o glupist deyilən şeylər daha çox diqqət cəlb eləyir də. Çünki ciddi bir şey yazırsan, çox vacib insan, bəlkə həyatını dəyişdirəcək. Heç baxan yoxdur, oxuyan yoxdur. Dördün əlləri üzr istəyirəm, konkurs elan eləmişəm. Bir saat ərzində təqribən 30 min follower, 30 min izləyici like eləyib. 1500-də deməli comments yazıb. Qlubuzda konkurs elan eləmişəm. Ondan sonra Ramiz Fətəliyevin ad günü təbrik eləmişəm. Dünya şöhrətli, MDB ölkələrində mən onu ikinci sınanı sayıram. Az gün təbrik eləmişəm. 3-4 min adam yazıb orada, təbrik eləmişəm sayıram. Bu qalan, o bəlkə də 25-26 min hansı ki, konkursda iştirak etsin, tamamlı Ramiz Fətəliyev kimdir. Faci onda deyim, mən görsünüz. Hərdən mənə dostlarım deyir ki, Bəhram, axı sən o plankanı götürmüşsən cəmiyyətdə, sonra o yaradçılıqda, sən yetişirsən hərdən aşağı. Demə, başa düşən yoxdur. Ona görə mən segmenti bilirəm. Ramiz Fətəliyevin segmenti, Çingiz Abdullayev, Natim Rəsuzada, Tahir Salahova, onlara nə lazım? Onlara verəm və kütlə nə istəyirəm mən? Onlara da edirəm. Ya, o da başaram, o da başaram. Halbuki, mənə qalsın abim mən. Mən nə onu çəkəndən bunu, mən ümumiyyətlə, başqa şeylər çəkərəm, bir dəfə də danışmaram. İndi mənim çörəyim
ondan sonra ki mən çox danışıram, biri qayıt ki mənim, mənim sənə çox danışsın, demə mən nə qədər çox danışsam, o qədər evə çörək yaparam. Amma inan mənə ki, məndə elə sujetlər var, elə icaylar var ki, mən Charles Chaplin demirəm, əstafı onun səviyyəsində gəlib çalışıram. Mən gürgoyum odayım, səssiz, səssiz, ancaq baxıram. Hamı Bəhramı zarafatçı adam kimi tanıyır. Hər zaman düşünürlər ki, sən zarafat edirsən, belə kimsə məzəkəyə qoyursan və s. Amma mən səni çox ciddi bir adam kimi tanıyıram. Və biz sənlə qarşılaşanda çox ciddi olursan, mən hətta biraz şey olur, qeyri-adi gəlir mənə ki, Bəhram ekranda başqa adam həyata. Mən çox ciddi insanım. Ciddi. Çox ciddi insanım, hər şeydə ciddi yaşam. Hətta zarafata da. Zarafatda siz ciddi adam ancaq bu işi görə bilər. Qeyri ciddi belə alınmır. Zarafatı yazmaq üçün də, şutkanı yazmaq üçün də, anekdotu fikirləşmək üçün də və bu sarayın o gözsüz afişalarında olmaq üçün ciddi yanaşmalısın. Mümkün deyil ki, sən qeyri ciddi olasın, sən də əzalısın. Bu mümkün deyil. Amma bir telefon sənin həyatında nə kimi yer tutur? Hal-hazır birinci yerdir. Hətta ki, üzr istəyirəm, ailə üzlərindən də qabaq. Çünki ailə üzlərindən ünsiyyətdə təmasda olmaq üçün mən mobil telefondan artıq istifadə edirəm. Bu mənim həyatımın 90%-dir. Amma gəl deyirəm, nə rəvin, hər şey niyyətdən asılıdır. Hansı niyyətlisə, nəyə istifadə edirsə. Mən ustaya demişim, izmobil bu telefonu vıcımaq üçün. Nə mümkünsə. Bu Ramazan ayıdır bu yaxında. Mənə lazım idi hədislər oxumaq, Quranı oxumaq, dualara qulaq asmaq. Hamısı telefonda idi. Girirdim, qulaq asırdım. Dünyavi məsələlərdə digər vainlərin baxıram həmən dediyim o qrup istərinə. Görürəm kim neyiniyib, oradan götürəm nəticə çıxardıram. Yaxud toydayam, futbola gedəməmişəm. Mənim də yığmam, Azərbaycan yığması. Futbol deyil, canlıyam. Telefon qoyuram, canlıyam, toyda baxıram. Yəni, amma bilməyəm, artıq həyatımdır mən, o, onun həyatını yaşayam, o da mənim həyatımdır. Hətta mən evlənməyə hazıram. Çox maraqlıdır. Amma qeyd almayacaq, abi, bəlkə. Geç almıyorlar. Dörd dərd telefonu evlənməyə hazıram. O da maraqlı fikirdir. Bəs hansı tətbiqlərdə, məsələdə istifadə edirsən, hansı ki, doğrudan sən həyatını çox asanlaşdırır, yüngülləşdirir və başqalarına məsləhət verə bilərsən ki, bundan istifadə edir. Ən xoşuma gəlməyən şey həyatda kiməsə məsləhət verməkdir. Heç vaxt bu vaxta kimi məsləhət verməmişəm və mesajda göndərməmişəm. Amma, kimsə məndən nəsə öyrənmək istəyibsə, gəlib məsləhət dalacaq, onunla artıq xəbdalıyıram. Bu günləri mənə heç kim müraciət eləmir ki, mənəm. Bunun mənə məsləhət. Ancaq bu gün mən nə deyə bilərəm, mən necə edirəm. Məsləhət verməsin. Sən necə edirəm? Mən necə edirəm? Mən gəldiyəm, mən o gün baxdım, deməli, İnstagramda. Gün ərzində mən 2 saat İnstagrama səhv edirəm. Düz 2 saat, 1 dəqiqə, 49, 1 dəqiqə, 52 dəqiqə, 1 saat, 52 dəqiqə. Srenya arifnitiski. Orta hesabım mən indi 2 saat telefonda oluram. Çünki mən bütün işlərimi, biznesimi də telefonla qururam. Zarafatlarımı da, reprizləri də, hətta səhnədə, aynı Heydər Əliyev sarayına bandayam. Səhnədə məşq edəndə mənim tekstlərim, mətnlərim, scenari telefonda olur. Yadımdan çıxarım, baxıram. Hə, eriş gəlmiş, hər hoşqa. Lap yaxşı, deməli, mobil telefon sənin tam olaraq istifadə edir, sənin yəni, tələblərinə uyğun olaraq istifadə edə bilirsin. Mən nə deyim, Əhsən, Bəhram Bayırzadənin yeni videolarında gündəlik izləyirəm. Hətta bizim də bir dəfə videomuz olmuşdu, başlanmışdı. Amma bu boyda video rəbsiydi o. Bir də artıq oldu. Bəli. Bu, biraz başqa oldu. YouTube-da baxan bizim kanalımda olacaqdır və Instagram səhifəmizdə olacaqdır, səhifəmdə olacaqdır. Baxın, fikirlərinizi yaza bilərsiniz. Artıq bitdi vermiş. Sağ olun, minnətdaram.